Salam, hər vaxtınız xeyirli olsun əziz və dəyərli kanal izləcilərim. Sabuncu və zabrat bir qəsəbəsində 4 otaqlıq gözəl həyət evimi satışa çıxır. Zəhmət olmasa videonun sonuna qədər baxın. Bütün məlumatlar videonun daxilində qeyd olunub. Gördüyünüz kimi bura evin həyətidir. 4 otaqlı torpaq sahəsində inşə edilib, ümumi yaşayış sahəsi 140 kvadratdır. Sənədi bələdiyyədir. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real alıcı olsa qiymətində endirim olacaq. Bura evin bağ sahəsidir. Yəni burada gördüyünüz Ə, hər zül meyvə ağaclarından var, barbaran meyvə ağaclarından. həyəti gülləçəklidir. həyətində hə, əlavə hə, sanuzeli. bir də letni mətbəxim var. bura gördüyünüz kimi sanuzelidir. bura da yayda istifadə etmək üçün letni mətbəxi. Hayatına rahat, hardasa 2-3 dənə maşın rahat daxil olur. 198 nömrəli marşrutla evin arası hardasa olar 100-150 metr. Yaxınlığında market, tədris mərkəzi. Düzdür, biraz məktəb uzaqdır, yəni 2-3 stansiya olar. Bu məktəbə də yaxındır. Qalxıq oraq evə. Tam hazır evin dəhlizinə. Gördüyünüz kimi biz evin dəhlizindəyik. Yəni ev tam təmirlidir, evə söz ala bilməz. Yəni tam təmirnə söz ala bilməz, biraz azlıdır. Yəni burada, yəni evdə, yəni mətbəx mebeli qalacaq, bir də kondisioner qalacaq. Gördüyünüz bu gözəl kondisioner. İndi siz otaqları bir bir tanıdış eləyəcəm. Yəni otaqlar genişdir. Yəni ümumi yaşayış sahəsi 140 kvadratdır. Bura bir yataq otağıdır. Geniş şiklə otaqları var. Əziz kanal izləyicilərim, yeni videoları izləmək üçün kanalımıza abunə olub bildirişlər açmağı və videoları paylaşmağı unutmayın. Öz əmlakınızı bizim kanalda yerləşdirmək istəyirsinizsə kanalımıza müraciət edə bilərsiniz. Video sonuna qədər baxın, like edin, kanalımızı dəstəkləyin. Bu da bir yataq otağıdır. Yəni gördüyünüz kimi geniş işıqlı otaqları var. Bir də qeyd eləmirəm. Sonuncu zabrad bir qəsəbəsində 4 otaqlı gözəl həyət evi satışa çıxıb. Hazırda evdə yaşayış var. 4 sor torpaq sahəsində inşa edilib, ümumi yaşayış sahəsi 140 kvadratdır. Sənədi bələdiyyədə, qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real alıcı olsa qiymətində endirim olacaq. Burada bir yataq otağıdır. Qaz və su xidməti daimidir. Ətrafında tam yaşayış var. Maşından evin arası hardırsə olar 100-150 metr. Bura gördüyünüz kimi evin dəhlizidir. Yəni dəhlizdən zalə keçirsiz, zaldan da otaqlara paylaşırsınız. Burada sanuzelədir. Nəcisəri mətbəxə. Buna da evin mətbəxidir. Mətbəxi də genişdir. Yəni mətbəx mebeli qalacaq. Yanında market var, məktəbə yaxındır, tədris mərkəzinə yaxındır. Yaxınlığında məktəb, bağça var. Yəni bir sözlə hər bir şəraiti var. Bu hal haqqında nə fikirləriniz olsa, zəng edib əlaqə saxlaya bilərsiniz. Əlaqə vasitələrimiz videonun aşağı hissəsində qeyd olunub. Diqqətinizə görə sağ olun. Videonu izlədiyiniz üçün təşəkkürlərümü bildirirəm.